alabilmir. Kızdırma ve hassızlık müsaade olur. Kaydıram klinikaya. Mende hiçbir aidiyeti yoktu. Hiç kimi baş tacı elemeyin. Sənə mən neçilə ödümüşəm kişilərə xoşuz göstərmə. Sevginin bədəndə arda başlayıb arda bitməsi önəmli deyil. Amma təəssüf ki, insanlar tibb işçilərinə inanmaqdansa qeyri-tibbi sahənin işçilərinə daha çox inanırlar. Sayrışan Işıqlar 12 fevral saat 19:00'da Xəzərdə.